Koronavirus gəlibdir şəhərimə. Koronavirus gəlibdir şəhərimə. Zəhər qatıb bax yediyim çörəyimə. Heç nə çatmır bugünkü gün köməyimə. Ay Allahım, kömək ol günə bizlərə. Bir rəhm elə məyus olan bu gözlərə. Birə düşüb insanların bax canına. Nə etsin ki, virus düşməsin qanına. Uzaq olun, buraxmayırlar yanına. Ay Allah'ım, kömək ol günən bizlərə, bir rəhm ilə məyus olan bu gözlərə. Allahsızın Allah düşübdür yadına, vəlvələ ilə gəlibdir tövbə andına, kişilər də baxmayır heç bir qadına, ay Allah'ım, kömək ol günən bizlərə, bir rəhm ilə məyus olan bu gözlərə. Quran yazın çıxıbdır inan yadından, qohum qardaşın xət çəkibdir adından, Allah'ım üz çevirir zalım qanmazdan. Ay Allah'ım, kömək ol günən bizlərə. Bir rəhm ilə məyus olan bu gözlərə. Allahımız sübut edir ki, mən varam. Qəddar zalım insanlarla yoxdur aram. Dinə gəlin əlinizdən hər an zaram. Ay Allah'ım, kömək ol günən bizlərə. Bir rəhm ilə məyus olan bu gözlərə. Sözüm budur, ağlın azmış cavanlara. İnanaq biz aydın nurlu sabahlara, hörmət edin ahıl tənha qocalara, ay Allahım, kömək ol günən bizlərə, bir rəhm ilə məyus olan bu gözlərə. Şəhla Günay əlin açıb dərgahına, hər günündə səcdə edir Allahına, möminlərin deyirəm çat fəryadına, ay Allahım, kömək ol günən bizlərə, bir rəhm ilə məyus olan bu gözlərə. Bir rəhmi ilə məyus olan bu gözlərə.